Müəlliflə tanışlıq. Mirzə İbrahimov. Ağlım kəsindən daim dərin bir uçurumun kənarı ilə yeriyib addımlamışam. Təsadüf nəticəsində dibi görünməyən uçuruma yuvarlanmayaraq sağ qalmışam. Atam, anam gün çıxmamışdan tarlaya gedər, əkin-biçinlə məşğul olub, qaranlıq düşəndə evə dönərdilər. Biz də gücümüz çatandan onlara kömək eləyərdik. O zaman xalqın güngüzaranı gün və gün pisləşirdi. Aclıq ailələri girdabını alırdı. Acılıqdan ailə üzvlərimiz dünyasını dəyişirdi. Dərdələm içində yaşayan atam Quzey Azərbaycanına üz tutdu. Atam, qardaşım və mən Paypiyada Bakıya gəlib çatdıq. Burada da həyat üzümüzə gülmədi. İş axtaran atam yorğan döşəyə düşüb vəfat elədi. Aradan bir müddət keçəndən sonra qardaşımı itirdim. Zabratda bir ailənin qoyun-quzusunu otarırdım. Çətinliklə də olsa özüm-özümü dolandırırdım. Sonradan mədəndə işə düzəldim. Təhsil almağa başladım. Yaşadığım həyat tərzi məni bir tərəfdən əssə də, digər tərəfdən ədəbiyyata meylim artırmışdı. Gecə-gündüz vaxt tapdıqca mütaliə eləyirdim. Ədəbiyyata əvvəlcə şeirlə gəldim. Sonra isə ilk hekayəm çap olundu.